Hava şəraitinin kəskin dəyişəcəyi barədə xəbərdarlıq edilib. Milli Hidrometeorologiya Xidmətindən Yeniyavaz Kama verilən məlumata görə, sentyabrın 06-sı axşamdan 08-i səhərədək şimal-qərb küləyinin 15-20, arabir 23-25-07-si axşam 08-i gecə yarımadanın bəzi yerlərində arabir 27-28 güclənəcəyi, arabir yağış yağacağı gözlənilir. Şimşək çaxacağı ehtimalı var. Azərbaycanın rayonlarında sentyabrın 06-sı axşamdan 08-i gündüzə dək bəzi rayonlarda şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv Lənkəran-Astara zonasında isə güclü olacağı ehtimalı var. Əsasən dağlıq və dağətəyi rayonlarda dolu düşəcəyi istisna olunmur. Qərb küləyinin 15-20 mis ayrı-ayrı yerlərdə arabir 23-28 mis dək güclənəcəyi gözlənilir. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli sel keçəcəyi ehtimalı olunur.